Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız. Və mən bugün sırf qrammatika öyrənməsi ilə bağlı bir sayt paylaşacağım. Mənə həmişə tələbələr yazır ki, bəs qrammatika öyrənməsi ilə bağlı hansı saytı məsləhət bilirsiniz? Düzdür, qrammatikaya çox fokuslama yaxşı bir şey deyil, amma cümlə növlərində yazı yazanda müəyyən qədər qrammatika bizim işimizə yarayır. Və mən ingilisində English Grammar 101 adlı bir sayt var. Saytı aşağıda yerləşdirəcəm. Bu saytda demək olar ki, bütün qrammatikalar var və saytı daxil olanda burada aşağıda digər bölmələrə keçmə var. Mürəkkəb qrammatikalara qədər və hətta sizin, necə deyim, bəzi hallarda, necə deyim, məsələn, mən özüm də belə tələbələrə artıq bunlardan məsləhət edirəm. Çünki müəyyən qədər elə şeylər var ki, mən öz şəxsi adıma deyirəm ki, tələbəyə çatdırıb vermək olmur dərs müddətində və tələbəyə məsləhət edirəm ki, digər saytlardan da baxmaları məsləhətdir. Çünki bu onların inkişafına həqiqətən müsbət təsir göstərəcək. Saytda məsələn, hər hansı bir bölməyə daxil oldum. Məsələn, bağlayıcılar bölməsinə daxil oluram və çox gözəl səviyyədə, çox gözəl şəkildə ingiliscə izah verib. Yəni həqiqətən də dili çox rahatdır. Yəni bəzən elə saytlar olur ki, həqiqətən də onların dilini başa düşmək demək olar ki, qeyri-mümkündür. Amma bu saytın dilini başa düşmək həqiqətən çox rahatdır. Məsələn, burada mən daxil olduğum bir qrammatika. Baxın, çox qısa formatda izah edir. Yəni bizə lazımdır ki, qısa formatda izah eləsin və onun necə tərcümə olduğunu, necə istifadə olunmasını göstərsin. Yoxsa bəzi saytlara giririk, nə bilim, çox uzun bölmələr olur, uzun izahlar və bu həqiqətən də tələbənin, necə deyim, işini pozur. Və ona görə də bu saytı məsləhət edəm və burada müxtəlif bölmələr var, müxtəlif qaydalar var, bunları da baxa bilərsiniz. Yəni, mən özüm çox bəyəndiyimə görə bunu sizlərlə paylaşıram və ümid edirəm ki, siz də bəyənəcəksiniz. Uğurlar.